Mənim müraciətim oğlum Yusifə görədir. O uşaqlığından gözündən əziyyət qalmış çəkir. Xahiş edirəm, imkanlı şəxslərdən, əmilərdən, dayılardan, xalalardan, bibilərdən, imkanlı bacı qardaşlardan, analardan, bacılardan mənə kömək olsunlar. Mənim bu uşağımın müalicəsini rəddirəm. Elə bir əməliyyatı var, sağ gözün demək olar ki, tam bitirib. Sağ gözün elə bir açqısını çıxardanda çətin görür, dumanını görür, qaranlıq görür. Çox əziyyət, hər səhər yuxudan duranda deyir, ana, mənədir, nə vaxt aparacaqsınız həkimə, mənə nə vaxt aparacaqsınız, amma mənim maddi durumum əl vermir, yoldaşım da xəstədir, müalicə alır. İnanmam ki, imkanı şəxslərdən mənə səsimə səs verən tapılar, mənim uşağım da bir canə qalmaz. O da istəyir, hamı ki, məktəbə geçsin, küçədə oynasın, çox əziyyət çəkir gözündən, çox. Mən də imkanlı dairələrdən, bibilərdən, xanımlardan kömək istəyirəm ki, mənim gözümün kömək eləsin. Basqıdan canım qutarsın, mən uşaqlar ki, bu küçədə oynayayım, mən də məktəbə gedim. Çox istəyir ki, hamı kimi görsün. İnan, küçədə çıxıb oynayanda uşaqlar buna dörd göz deyirlər. Deyirəm, gəl ağlaya-ağlaya, deyirəm ki, uşaq nə olub, nə ağlayırsan, deyirəm, o mənədir ki, çıxıb deyirəm ki, siz uşağa niyə elə deyirsiniz ki, açqıt axan deyirəm, dörd göz olur. Xahiş edirəm, əməliyyatı var, müalicəsi var. Aprelin 15-də aparıb gətirənəm. İndi kağızını da görəcəksiniz. Görsədəcəm sizə kağızında. Xahiş edirəm sizdən artıq dərəcədə mənim uşağıma kömək olasınız. İnanıram ki, səsimə səs verib bizi bir canə qoymayacaqsınız. Mənim Yusifimin ümidi puç olmaz. İnanıram ki, onun da müalicəsi, onun da əməliyyatı olar. Mən də səsimə səs verərsiniz. Sizdən çox xahiş edirəm. Mənim uşağımın səsinə səs verin.